Belə qərar ümid qəsəbəsində şəhidimizdən vida mərasimi keçirilir. Hal-hazırda 19 sentyabr düşmən təxribatı nəticəsində antiterror əməliyyatında şəhidimiz şəhid zirvəsinə qalmışdır. Böyük bir izdihamla şəhidimiz son mənzilə yola salınır. Şəhidimizdən vida mərasimi keçirilir. Hal-hazırda biz Beyləqan rayonunda Mil qəsəbəsində gördüyünüz kimi şəhid müvəddinə vida mərasimi keçirilir. Böyük bir izdihamla şəhidimiz son mənzilə yola salınır. 19 sentyabrda antiterror əməliyyatında düşmən təxribatından keçirilir. Şəhidimiz şəhid zirvəsində ucalmışdır. Hal-hazırda Beyləqan rayonunda Mil qəsəbəsində şəhidimiz vida mərasimi keçirilir. Doğru qoyulur. Biz hal-hazırda Beyləqan rayonunun Mil qəsəbəsindəyik. Şəhid müvəddinə vida mərasimi keçirilir. Şəhidimiz 19 sentyabr düşmən təxribatında şəhid olmuşdur. Şəhidimiz böyük bir izdihamla yola salınır. Beyləqan rayonunun